Dayanmırıq, yox, bizdə dayanma yoxdur. Ölkədə adımızı necə tanıtmışıqsa ən ucuz elektronika satan kimi bu adı da qoruyub saxlayırıq. İstəyirəm bunu da nəzərinizə çatdırım. O bəzi yalançı paylaşım eləyənlər var. Buradan da onlara səslənirəm. Bu cəmaatı elə aldatmayın da. 100 manata qoyurlar, nə bilim 165 ekran yazırlar 100 manat. Yığırsan nə telefonu götürürlər. Götürəndə də deyir ki, hə o ilkin ödəniş idi. Nə bilim bir 3 ildə ödəyəsiniz də 100 manatda. Elə yox, real. Nə deyiriksə onu da gəlirsiniz pulu nağd verirsiniz ya da istəsəz kreditlə rəsmiləşdiririk tək şəxsiyyət vəsiqəsi ilə. Arayışsız, zaminsiz, nə bilim heç banka getmədən məhsulunuzu veririk, pulsuz da istəyirsiniz çatdırırıq. Əziz izləyicilərimiz, istəyirəm bir dənə sizə qəşəng bir dənə bal televizor deyim. 140 ekran, internetli model, hər bir özəlliyi var. Nə bilim interneti olsun, YouTube olsun, Netflix olsun, hər bir şeyi var da 140 ekran. 1100 manata zada görmüsünüzsə hər yanda. Bizdə cəmi 579 manata. Ünvana pulsuz çatdırırıq, rəsmi firma zəmanəti ilə də veririk.